Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. İstəyirəm bu təcili məlumatı sizinlə bölüşüm. General Mayor Yaşar Aydəmirov, generalımız Polad Həşimovun vəfat eləməsini, yəni düşmən tərəfindən vurulmasına belə bir reaksiya verib. Deyib ki, ermənilərə kənar qüvvələr yardım edib. Bu kənar qüvvələr kim ola bilər? Polad Həşimovun trayektoriyasını kim bilirdi? İlham Əliyev, Nəcməddin Sadıqov. Düzdür mü? Bəli, İlham Əliyev ki, deyir ki, deməyir. Kim qalır yerdə? Nəcməddin Sadıqov. Bəs bu xain nəyə görə hələ də öz vəzifəsində duyanır və Azərbaycanın strateji obyektlərini və ordumuzun yüksək postlarda dayanan koordinatlarını düşmənə ötürür. Bu, Azərbaycan generalını məhv edib, Nəcməddin Sadıqov. Yəni, bunu bu qədər nə qədər düşünməliyik biz? Bu Nəcməddin Sadıqov nə vaxt cavab verəcək? Törətdiyi əməllərə görə neçə-neçə əskərlərimizi qırdıtdırıb. 2016-da deməli aprel döyüşlərində Tərtərdə bu indi də generalımızı qırdıtdırdı. Mayorumuzu, əskərlərimizi bu Nəcməddini nə vaxt tribunal çağıracaq? Ona cinayət işi açacaq görəsən. İlham Əliyev, alo, qulağı var, eşit. Nəcməddini tutmaq lazımdır. Ay xain. Heç olmasa bu birisi kürkçülər və yedir ki nə. Azərbaycan xalqı bilin ki Nəcməddin Sadıqov bizim bir generalımızın başını yedi. Həqiqətən də biz susmalı deyilik. Hamımız ayağa qalxmalıyıq.